Adamla Neşriyatı, 3. Sinif Mentik, Beyin Gimnastikası kitabı, sayfa 82, sual 6. Bu sualımız gruplaştırma bölmesine aittir. Bize 3 əməl təqdim olunmuşdur. 1, 2 və 3-cü əməlimiz. 1-ci və 2-ci əməldə ədədlər deyil, hərflər verilmişdir və hər bir şəklə uyğun olaraq düstur şəklində açılışlar göstərilmişdir. Buna uyğun olaraq biz 3-cü əməlimizdə şəkillərin açılışlarını 1-ci və 2-ci sətirdə olduğu kimi qeyd etməli və sualı tapmalıyıq. Əvvəlcə mötərizənin içərisindən başlayaq. Mötərizənin içərisində 1-ci sətirdəki şəkil olduğu üçün və bizim C hərfimizin yerində 8, D hərfimizin yerində 2 olduğu üçün açılış bu şəkildə olacaq. Mötərizə açırıq. 8 çıx 2, vur 2, bərabərdir. 8 çıx 2, 6. 6 vur 2, bərabərdir 12-yə. Biz mötərizəni həll etdik və cavabda 12 aldıq. Yəni, bunu yox sayırıq. Sanki burada 12 ədədi var. Mötərizənin içərisindən aldığımız ədəd artıq C-ni bildirir. Yəni, C 12-yə bərabərdir. Görürük ki, 12 ikinci sətirdəki şəkil və 3 əməli verilmişdir. İkinci sətirdəki şəklin açılışı isə görürük ki, C birinci sətirdəki şəkil, D çıx B şəklindədir. Birinci şəklin açılışı C çıx D vur 2 şəklində olduğu üçün bizim əməlimiz bu şəkildə olacaq. Qeyd edirik. C-nin yerində 12 durur, yəni mötərizədən aldığımız cavab durur. Yazırıq 12, çıx D, yəni D-nin yerində 3 durur. Çıx 3, mötərizəni bağlayırıq. Daha sonra vur 2, açılışa uyğun olaraq, şəklin açılışına uyğun olaraq vur 2, çıx 5. 5 isə ikinci düsturun açılışındakı çıx 5-dir, bərabərdir. Əvvəlcə mötərizəni həll edək, 12 çıx 3, bərabərdir 9-a, 9 vur 2, 18, 18 çıx 5 bərabərdir 13-ə. Yəni sual bərabərdir 13-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.